Salam, əziz tələbələr və dəyərli dinləyicilər. Mən Azərbaycan Texnologiya Universitetinin İqtisadiyyat və İdarəetmə Fakültəsinin Menecment kafedrasının assistenti Bəlçxanım Əkbərqızı Əmrahova. Bugünkü video dərsliyimiz insan resurslarının idarə edilməsidir. Mövzumuz isə münaqişələrin və stresin idarə olunması olacaq. Gəlim planlarımızla tanış olaq. Plan 1 Münahiqələrin mahiyyəti və yaranma səbəbləri. 2. Münahiqələrin növləri. 3. Münahiqələrin tipləri. 4. Münahiqələrin idarə olunması metodları. 5. Stress və onun təbiəti. 6. Stressin aradan qaldırılması yolları. Gəlin mövzularımıza keçək. 1. Plan 1. Münahişələrin mahiyyəti və yaranma səbəbləri. Gəlin görək münahişələr nədən yaranır? Nəyə görə yaranır? Münahişələr mövqelərin, görüşlərin, mənafelərin bir-birinə uyğun gəlmədi şəraitdə. Ha belə. Problemlərin çətinliklə həll olunduğu halda baş verir. Münahişələr öz təbiətinə görə açıq və gizli müəyyən və nisbətən qeyri-müəyyən formalarda ola bilər. Bunlar həm dağıdıcı, həm də yaradıcı xarakter daşıya bilərlər. Lakin münaqişələrin hansı xarakter daşımalarından aslı olmayaraq, onlar gərgin, qarşılıqlı əlaqə və emosional emosional situasiyalar yaradırlar. Belə ki, münaqişələrin yaranması yalnız sosial köklərlə bağlı deyil. İqtisadi amillər də əsas rola malikdir. Münaqişələr bir qayda olaraq tərəflərin mövqey və mənfəələrinin ziddiyyəti, uyğun gəlməməsi ucbatından baş verir. Bu baxımdan münaqişənin meydana gəlmək şəraiti yalnız əmək, maddi pulla ifadə olunan mənfəə və dəyərlərlə deyil, eyni zamanda həm də müəyyən hakimiyyət statusuna malik olmaq üçün Yaxud nüfuz qazanmaq üçün suyni olaraq da yaradıla bilər. Sosial münaqişələr sosial gərginlikdən baş verir. Sosial gərginlik isə ayrı-ayrı işçilərin, fərdlərin, sosial qrup qruplarının tələbatının, məramlarının ödənilməsi ilə bağlı olaraq olur. Münaqişənin aşağıdakı formaları vardır. Bunlar adi sosial səviyyədə Qum nasiya dərəcəsində kritik, normada, açıq və qızğın şəkildə olur. Münaqişələr yalnız işçilər, sosial qruplar arasında deyil, həm də Dövlətlə dövlət müəssəsləri, dövlətlə qeyri-dövlət müəssəsləri, dövlətlə gizli iqtisadiyyat strukturları, müdiriyyətlə işçilər, eləcə də menecerlərlə fəhlələr və fəhlə qruplarının öz arasında da baş verə bilər. Münaqişə. Münaqişələr bir qayda olaraq tərəflərin mövqey və mənafiələrinin ziddiyyəti, uyğun gəlməməsi üzündən baş verir. Həmin münaqişələr sırf şəxsi mənfəə zəminində baş verdikdə, fermalarda hər hansı bir əmək haqqı kollektivində qarşıdurmalara, əks-itliklərə, ziddiyyətlərə və nəticə itibari ilə də dağıdıcı qüvvəyə çevrilə bilər. Bununla yanaşı, münaqişələr rəqabət qabiliyyətli məhsul istehsalı və firmanın Diker önəmli istehsal maliyyə problemləri, heyətin idarə edilməsi kimi məsələlər zəmnində meydana çıxdıqda müsbət, konstruktiv əhəmiyyət kəsb edə bilər. Bəli, buradan da görünür ki, münaqişələr həm funksional, yəni faydalı, yaradıcı, eyni zamanda disfunksional, yəni faydasız və dağıdıcı ola bilirlər. Münahiqişələrə tipinə, səbəblərinə və modelinə görə sistemli şəkildə yanaşılmalıdır. Tipinə görə münahiqişələr aşağıdakılardan ibarətdir: Şəxsiyyətlər arası, şəxsiyyət daxili, şəxsiyyətlə qruplar arası. Səbəbinə görə münahiqişələr bunlardır: Resursların məhdudluğu, əmək kollektivlərinə müxtəlif qaydada yanaşma, psixoloji fenomen-fenomen peşəkarlığın eləcə də rəhbərliyin aşağı səviyyədə olması. Münaqişələrin modelləri isə bunlardır: situasiya, insident, funksional və disfunksional, eləcə də münaqişələr idarə edilən və ya idarə edilməyən ola bilərlər. Münaqişələrin idarə edilməsi Münahiqələrin idarə edilməsi bilavasitə onların xarakterləri ilə bağlıdır. Münahiqələr müxtəlif olduqca onların idarə edilməsi də çətinləşir. Məsələn, münahiqəli davranış, qanuna uyğun, təsadüfi, həqiqi, qondurma yalançı, təşkilati idarəçilik, sosial, siyasi, iqtisadi münahiqələrlə bağlı olur. Münaqişələrin idarə olunması zaman aşağıdakı formalardan istifadə olunur. İlk öncə xəbərdarlıq, ikinci münaqişənin yumşaldılması və dayandırılması, səbəblərin araşdırılması, münaqişənin inzibati həllinin yolunun tapılması və münaqişənin konkret olaraq tənzimlənməsini əhatə edir. Kollektivdə münaqişə yaranarkən bir qayda olaraq aşağıdakı eyni situasiyalar yaranır. 1. Kollektivin birlikdə işlədiyi iş daha ümumi olmur. Hər kəs özü üçün işləyir. Yəni dost köməyi dəbdə olmur. 2. İşçilər bir-birlərinə etibar etmirdilər. Şəxsi və iş planları barədə fikirlərini bölüşmürlər. 3. Söhbət zamanı əsasən mənfi faktlar gətirilir. Həm söhbət iş yoldaşının ünvanına yaxşı sözlərdən sə pis sözləri daha çox söyləyirlər. Münaqişələrin həllinin bir neçə effektiv usulları vardır. Onları iki kateqoriyaya bölmək olar. Bunlar struktur və şəxslər arası. Gəlin yəni, psixoloji üsullardır. Gəlin ilk öncə struktur üsulları müzakirə edək. Dərək bunlar hansılardı? Struktur sullar. Pilav istə. İşə aid olan tələblərin izahı və həll edilməsidir. Bu disfunksional münaqişənin qarşısını alan ən yaxşı üsullardan biri kimi qiymətləndirilir. Hər bir işçidən və bölmədən hansı nəticələrin gözlənildiyini izah etmək lazımdır. Bura Əldə olunacaq nəticələrin səviyyəsi, müxtəlif informasiyanın kim tərəfindən verilməsi və alınması, eləcə də səlahiyyətlər və məsuliyyətlər, sistemi, siyasət, üsullar və qaydaların təqiq müəyyən edilməsi kimi kəmiyyətlər də əladə olunaraq həll yolları axtarılır. Belə ki, rəhbər bu suallara təkçi özü üçün aydınlaşdırmamalıdır həm də tabelikdə olanlara çatdırmalıdır ki, bu və ya digər situasiyada onlar necə hərəkət etməlidir və hansı nəticələr əldə etməyin vacibliyini başa düşməlidirlər. Münaqişələrin idarə olunması metodları. Bunlar əsasən aşağıdakılar, aşağıdakıları göstərmək, ular əlaqələndirən və birləşdirən mexanizmlər. Ümumi təşkilatı və kompleks məqsədlər. Mükafatlandırma sisteminin strukturu. Münaqişələrin həlli zamanı psixoloji üsullardan, yəni şəxsiyyətlər arası üsullardan da istifadə olunur. Və bu bu üsullardan istifadə olunarkən aşağıdakı tədbirlər həyata keçirilir. Bunlar münaqişə zəmində yayınma, yumşaltma, məcbur etmə, eləcə də kompromis, yəni məsləhət vermək kimi metodları əhatə edir. Müzakirələrin idarə olunması metodlarından biri də problemin rasionall həll edilməsidir. Bu üsul müzakirənin səbəblərini başa düşmək üçün fikirlərin müxtəlifliyini qəbul etmək və bütün tərəflərə sərfəli olan yolları tapmaqdan ibarətdir. Bu üsuldan istifadə edən rəhbər başqalarının hesabına öz məqsədinə çatmaq üçün çalışmır. Daha doğrusu, həllin ən yaxşı variantını axtarır. Bu üsul təşkilatın problemlərinin həllində daha səmərəlidir. Münaqişə həllinin bu üsulunda istifadə olunan bəzi fəntlər aşağıdakılardır. Deməli belə, problemi həll kateqoriyası deyil, məqsədlər kateqoriyasında müəyyən etmək. 2. Problem müəyyən edildikdən sonra bütün tərəflərə sərfiəli olan həlli tapmaq. 3. Diqqəti tərəflərinin şəxsi keyfiyyətlərinə yox, məhz problemin üzərinə yönəltməklə həll etmək. 4. Qarşılıqlı təsirdən və informasiya mübadiləsindən istifadə etməklə tərəflər arasında inan mühiti yaratmaq. Sonuncu. Digər tərəfin fikrinə qulaq asmaqla onun müsbət münasibət yaratmaq niyyətindən istifadə etmək. Bu fəndlər münaqişələrin idarə olunması metodlarında daha yaxşı özünü göstərir. Stress. Stress nədir? Stress ingiliscə gərginlik mənasında işlədilir. Stress insan üçün Bazar sisteminin risklərin sanki ölçüsü adlandırmaq olar. Belə hal, mütəxəssislərin fikrinə görə, ürək damar sisteminin pozulmalarına insanların intellektual imkanlarının məhdudlaşmasını gətirib çıxarır. Ayırı-ayrı təşkilatlarda baş verən ağır situasiyalar adamları stress vəziyyətinə salır. Situasiyaların özü isə nəzarətdən çıxmış olur. Problemin həlli gecikəndə və ya xud tapılmayanda yeni stress vəziyyəti yarana bilər. Əgər problem operativ qaydada həll olunarsa, stress öz başlanğıc fazasında qalır. Pik vəziyyətinə çatarsa da tezliklə sonlaya bilər. Stress amilləri. Stress haqlı və haqsız narahatlıqlarla bağlıdır. Ona görə də stressə təsir göstərən amillərə sistemli halda yanaşılmalıdır. Təhlil zamanı həm də nəzərə almaq lazımdır ki, stressi müsbət və mənfi hadisə kimi də qiymətləndirmək olar. Stress emosional, psixoloji amillərlə yanaşı, təşkilatdan kənar, makroiqtisadi, bir sözlə insan amili daxili və xarici amillərlə də bağlıdır. Belə ki, stress amilləri ciddi, sərt və yumşaq ola bilər. Stressin idarə edilməsi. Stressin idarə edilməsində onu törədən səbəblərin sistemli halda öyrənilməsi vacibdir. Burada işçinin icra etdiyi işin nəticələrinə görə öhdəliyi, məsuliyyəti İşçinin funksional rolundakı anlaşılmazlıq, ayrı-ayrı situasiyalarla bağlı münaqişələr, həmkarları və müdiriyyətlə qarşılıqlı əlaqəsi stress törədən başlıca amillər kimi qiymətləndirilməlidir. Ona görə də həm bütövlükdə təşkilat, həm də hər bir işçi və sahibkar üçün səmərəli davranış meyarları, modelləri müəyyən edilməlidir. Bugünkü video dərsimiz bu qədər. Özünüzə yaxşı baxın. Diqqətinizə görə təşəkkürlər. Növbəti video dərslikdə görüşənədək. Hələlik.